Birbaşa Kür çayına tökülən çayları müəyyən edin. 1. Tərtər. Bəli, Tərtər çayı Qarabağ vulkan yarası mənbəyini götürüb şərq qismına axaraq Kür çayına birbaşa tökülən çaylar sırasındadır. Dəmir aparan çay. Bu çay Böyük Qafqazın cənubi yamacından axaraq Türyan çaya tökülür. Demək ki, bu çay birbaşa Türyan çayının qovulduğu üçün birbaşa Kürə tökülmür. Kürək çay, bəli, bu çay da Azərbaycan ərazisində Kiçik Qafqazdan mənbəyini götürür və şərq qismına axaraq yenə Kürə tökülür və bu da doğru cavabdır. Əyri çay, bu çay bizim bildiyimiz bu Böyük Qafqazın cənub yamacında Qanıq Əyri çay arasında alan çaydır və Əyri çay Qanıq çayına tökülür və Qanıq çayı sonra Kürə tökülür və bu demək ki, birbaşa Kürə tökülmədir. Əlincə çay, bu çay bizim Naxçıvan ərazisindədir. Mənbəyi Naxçıvandakı yüksək dağlardan mənbəyini götürür və bəli, buranın çayları əsasən Araz çayına töküldüyü üçün bu bənd yanlışdır. Bu bəndi biz Kür çayına aid edə bilməyəcəyik. Türyan çay, bəli, mənbəyini Tufan dağdan götürən, Böyük Qafqazın cənubundan götürən bu çay birbaşa dediyimiz kimi Kürə tökülür və bu doğru bənddir. Demək ki, bizim bəndimiz burada doğru bənd kimi 1, 3, 6 olan bənd olacaq.